Çox düşünmürəm o haqda, amma yəni olar təbii ki. Çünki o yəni geyim də, yəni hər insanın öz geyimi var, o haqqı qarışmaq olmaz. Mən onu tələb edərəm ki, icazə verilsin. İndi elə bir dövrdür ki, nə istəsən olur. Ola bilər. Yəni bir şey deyənmərəm də, hamının öz işi. Əslində səhv eləyirlər, çünki yəni mövsümdə uyğun olaraq həm müasir gedişata görə shortikdir və yaxud da o da üst geyim gedir insan üçün. Yəni orada elə bir ayıb işi yoxdur. Mən bilən icazə verilməlidir geyinməyə. Qızlara da, oğlanlara da, bəli. Yəni o fərqi yox ki, o da üst geyimidir, o da üst geyimidir. Yəni dizdən yuxarı da olur, dizdən aşağı da olur. O da bir əyin paltarıdır. İcazə verilməlidir, həm qadın üçün, həm kişi üçün. Geyim, geyimdir, müasir devirdir. İndi hərə bir cür geyimlərlə gedir, işə gedir, gedir, bağ evinə gedir, müxtəlif yerlərə gedir. Amma müasir nədir, köhnə nədir, devirlərə aidiyyəti yoxdur. Bu mənim şəxsi öz fikrimdir ki, şortiklər iş yerinə, hətta bir qadın olan, uşaq olan yerlərə böyüklər gedirsə, o mərfəsizlikdir, üzr istəyirəm ifadəmə görə. Yəni, o yaraşmayan bir şeydir. O ev daxilində onu geyinərlər. Şortiki çölə ictimai yerdə geyinib gəzmək o düzgün deyil. Bu mənim şəxsi öz fikrimdir. İnsan azadlığıdır. Geyim seçimi insanın hüququdur. İstədiyi kimi geyinə bilər, sərbəst hiss eləməlidir. Əsas insanın işinin düzgün, doğru, düzgün zamanında effektiv yerini yetirməsidir. Əslində olmaz. İdarələrdə əyibdir. Yəni etik olmalıdır burada. Ancaq məsləhət bilərdim ki, şalvar geyimi hamısından yaxşıdır. Düzdür, dəniz qırağında olar. Geyinə bilərlər dəniz qırağında, bağda, zadda. Ancaq çətin məsələdir yəni xanım. Yəni olmaz, əyibdir. Kimsə şəxsidirsə o başqa bir şeydir. Yəni dövlət müəssisəsidirsə, ictimaiyyətlə işləyirsə, fikirləşdiyim qədər subyektiv fikrimdir. Olmaz. Çıxılmaz yola düşəndə adam mentallıqda bir yol axtarır. Yəni belə bir şey. Sadəcə normal hərəkətli insan olsa istərəm bir şey giysin, tək ki yəni simasını pozmasın. Normal baxıram və sadəcə özünün yəni davranış qaydalarına uyğun olaraq aparsınlar insanlar özünü. Geyim fərqi yoxdur. Sadəcə ayın açıq-saçığı yəni yol verilməsi məsələn. Dress code daxilində yəni sözsüz ki, şortiki mən yersiz görürəm. Lakin iş vaxtına, kənar zamanda yəni niyə də yox yəni.